20-ci əsrin qovşağında Bakı neft çıxarılmasına görə dünyada birinci yerə çıxaraq, Rusiyanı da birinci yerə çıxartmışdı. Belə bir mühüm əhəmiyyətə malik bir regionu müsəlman türk xalqının əlində qoymaq sərf eləmirdi. Ona görə də bu planların tərkib hissəsi olaraq 1918-ci ildə və Bakıda yaranmış Bakı Sovetinin əli ilə onun rəhbəri Stepan Şamiyan idi və Daşnak Sütun və Bolşevik Partiyasının tədbirləri ilə Mart soyqırımı həyata keçirildi. Nərmanov rayon məktəb-liseyə kompleksinin şagirdləri də ermənilərin xalqımızın başına gətirdiyi bəlaları heç zaman unutmur. Tariximizi daha dərindən öyrənməyə çalışırlar. 31 mart azərbaycanlıların soyqırım günü ilə əlaqəli mənim də şəklim bu güşədə yer alır. Mənim şəklimdə Azərbaycan igidlərinin necə vətənləri uğrunda qəhrəmancasına vuruşduqları və anaların övladlarını qorumaq üçün öz canlarını fəda etdiyi əks etdirir. Boş vaxtlarımızda sinif yoldaşlarımız və dostlarımızla kitabxanaya gəlir, 31 mart Azərbaycanlıların soyqırım günü haqqında və məlumatlar əldə edirik. 31 mart Azərbaycanlıların soyqırımı günüdür və biz bu günü heç zaman unutmayacağıq. Bu təkcə Bakıda deyil, Zəngəzurda, Qubada və Naxçıvanda xüsusi qədarlıqla baş vermiş bir gündür. Müxtəlif dərsliklərdə bu faciəvi hadisə haqqında məlumatlar yer alıb. Məktəb dərsliklərinin içərisində 5-ci sinif Ata Yurdu kitabında kifayət qədər ətraflı məlumatlar vardır. Bugünün tarixi ilə bağlı və soyqırımın baş vermə tarixi, onun arealı, yəni tək Bakı şəhərində yox bölgələrdə, hansı bölgələrdə həyata keçirilməsi, hətta soyqırımda nə qədər insanın həlak olması faktlarla bunlar hamısı dərsliklərimizdə öz əksini tapmışdır. 11-ci sinif Azərbaycan tarixi kitabında kifayət qədər geniş işlandırılmışdır. Bu məsələ 1919-cu ildə Azərbaycan Xalq Cümhuriyyəti Parlamenti 31 mart tarixinin Azərbaycanlıların soyqırımı günü kimi qeyd olması barədə qərar qəbul edib. Sovet hakimiyyəti bu tarixin bilərəkdən yaddaşlardan silinməsinə, gizlədilməsinə çalışıb. Azərbaycan müstəqillik qazanandan sonra tarixi sənədlər əsasında 31 mart 1918-ci ildə Azərbaycan xalqının başına gətirilən faciəvi hadisələrlə bağlı çoxsaylı araşdırmalar aparılıb. Kitablar tərcümə olunub. Ulu Öndər Heydər Əliyev 1998-ci il martın 26-sında imzaladığı fərmanla mart hadisələrinin əsl tarixi qiymətini verib. Həmin gündən başlayaraq 31 mart Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur.